ABŞ prezidenti Donald Trump, Rusiya lideri Vladimir Putini Amerikadakı seçkilərə müdaxilə etməkdən vazgeçməyə çağırıb. Osaka'da keçirilən görüşdə Trump jurnalistlərin Rusiyanın seçkilərə müdaxiləsi ilə bağlı məsələ qaldıracaqsızmı sualına əlbəttə deyə cavab verib. Bundan sonra Trump Putinə tərəf çevrilib və gülümsəyərək iki dəfə deyib, zəhmət olmasa seçkilərə qarışmayın. O həmçinin Putinə barmaq silkələyərək hədələyib. Qeyd edək ki, bugün Rusiya prezidenti Vladimir Putinlə Amerikalı həmkarı Donald Trump arasında növbəti görüş olub. Liderlərin görüşü Yaponiyanın Osaka şəhərində G20 samiti çərçivəsində keçirilib. ABŞ və Rusiya prezidentlərinin görüşü saat yarım davam edib. Görüşdə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, ABŞ-ın dövlət katibi Mike Pompeo, ABŞ-ın milli təhlükəsizlik məsələləri üzrə müşaviri John Bolton və digər şəxslər iştirak ediblər. Hələlik danışılan detalları məlum deyil. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.